Mən nə yalan deyim, toya getmirəm, toy aparmamışam indiyənə qədər, yalan deyirəm. Yaxşı. Valla, mən toy aparmamışam. Yəni kimsə deyir, kimsə danışır. Yəni mən toy aparmamışam, da toylara getməmişəm, heç vaxt. Ya getmək istəyirsən, necə getmirsən? Toya gedirəm, yəni dost, qardaş toyunu, qonaq toyu gedirəm, qonaq kimi. Mən qiymət qoymuşam da, ona görə mən, ki, olsa aparacağım, o qiyməti verir. 16 min idi də. Yo, da 16 min səndə. 10 min, 10 min. Nə oldu? 16 min. 16 min açam demişəm. Yavaş yavaş. Demişəm. Keçə də neçə min? Nə bilim, valla. 15 min dedim ki, 15 min dedim. Dedi Nuridir, mən də 16 min aparıram. Elə demədi. Əslində, o yeni zarafat olur. Hə, zarafat olur. Mən necə ciddi? Əslində, 10 min canım, 10 min. Özdəki qorxmaz 50 cənzadədir. Anə də apardın, ola. Sən də qoşarız. Biz burada pul qazandıq. İndi toyda sən qırqılamazdan pul bölüşürəm. Biz toya daha